bacarım, kimə mehman olacaqsan? Bir söylə, kimin şənninə şayan olacaqsan? Şahlıq çətiri var başın üstündə bu axşam. Əmbər çətirinlə kimə sultan olacaqsan? Şəkkər demərəm mən sənə, ondan da şirinsən. Dilbər necə bir bəxtəvərə can olacaqsan? Zülmət gecə sən nurlu çıraq, bəd gözə gəlmə. Ey abi həyat, sən kimə canan olacaqsan? Getdin, necə bəs tab eləsin hicrə nizami? O xəstə ikən